Azərbaycan Bəstəkarlar İttifaqı, Şəki Şəhər İcra Hakimiyyəti və Türk Soyun birgə təşkil etdiyi 5-ci Beynəlxalq İpək Yolu Festivalı çərçivəsində türk dilli ölkələrin rəssamlarının sərgisi keçirilib. Sərgidə rəsmilər, ictimaiyyət nümayəndələri, yerli və xarici qonaqlar iştirak edib. Artıq 20 günə yaxındır ki, Şəkidə olan rəssamlar gördükləri, eşitdikləri, şahidi olduqları gözəllikləri tabloya köçürüblər. İlk dəfə 9 il öncə Türk Soyun Türkiyədə keçirilən simpoziumunda iştirak etmişəm. Əlbəttə, çox maraqlıdır, çünki Türk dövlətlərinin təmsilçiləri bir araya toplaşır. Bu cür tədbirlər sayəsində biz bir-birimizi öyrənirik. Bu cür sərgilərdə müqayisə imkanları olur və bu da inkişafa təkan verir. Bu dəfə bizə sizin gözəl diyarınızı təsvir etmək tapşırıldı. Sizin insanlarınız çox qonaqpərvərdir. Ümumiyyətlə, burada hər şey unikaldır. Buranın hər daşı bir tarixdir və biz bunu hiss edir və çəkirik. Sərgi Türk dünyasının 14 ölkəsini təmsil edən 17 rəssamın Azərbaycanın, ümumiyyətlə Türk dünyasının tarixi məkanlarından olan Şəki, onun tarixi abidələri, sakinləri, sənətkarları və sadə insanlarını əks etdirən əsərlərindən təşkil edilib. Bu isə Türk dövlətlərinin mədəniyyətlərinin yaxınlaşmasında, təcrübə mübadiləsində xüsusi rol oynayır. Şəkidə İpək Yolu Beynəlxalq Musiqi Festivalı 5-ci dəfədir ki, keçirilir. Lakin biz Türksoy olaraq 3-cü dəfədir burada iştirak edirik. Türk dünyasının rəssamları 17-ci dəfədir ki, bir araya gəlir. Buna dəh müxtəlif ölkələrdə, şəhərlərdə görüşüblər. Azərbaycanda ilk dəfədir və məhz Şəkidə olması da yəqin ki, hər kəsə aydındır. Çünki biz Şəkini Türk dünyasının tarixi şəhəri kimi tanıyırıq. Burada nəinki Azərbaycanın, həmçinin Türk dünyasının dahi şəxsiyyətləri yaşayıb və yaradıb. Tədbir iştirakçıları sərgi ilə yaxından tanış olublar. Bakıdan dəvət olunmuş rəqs qrupunun təqdim etdiyi Türk xalqlarının rəqslərindən ibarət konsert proqramı da tədbir iştirakçıları tərəfindən maraqla qarşılanıb. Tədbirin sonunda sərgidə iştirak edən hər bir rəssama Türk soyun sertifikatları və şəhər icra hakimiyyətinin hədiyyələri təqdim olunub. Qeyd edək ki, bu əsərlərin bir qismi Şəki Şəhər İcra Hakimiyyətinə hədiyyə olunacaq, bir qismi isə Türk soyun kolleksiyasını zənginləşdirəcək. Gülşən Aslanova, Təbriz Zəkəriyyəbəli, Kanal S Xəbər.